Matilda nağılı. Matilda Wormwood adi bir uşaq deyildi. O möcüzəli bir uşaq idi. Artıq 1 yaşında olanda danışmağı öyrənmiş, 3 yaşında isə qəzet oxumağa başlamışdı. Matildanın ailəsi, yəni atası cənab Wormwood, avtomobil alveri ilə məşğul olan fırıldaqçı idi və anası həmişə televizor qarşısında oturan bir qadın idi. Qətiyyən ona diqqət yetirmirdilər və onun zəkasını qiymətləndirmirdilər. Onlar Matildanı hər zaman lazımsız adlandırır, kitab oxumasını isə cəfəngiyat sayırdılar. Buna baxmayaraq 4 yaşında Matilda özünə bir məşğuliyyət tapdı. Ailəsi evdən çıxan kimi o tək başına kənd kitabxanasına getməyə başladı. Kitabxanaçı xanım Phelps Matildanın bu yaşda bu qədər çox oxumağa həvəsli olduğunu görüb heyran oldu. Matilda tez bir zamanda bütün uşaq kitablarını bitirdi və xanım Phelps ona Dickens, Hemingway kimi böyük yazıçıların kitablarını oxumağı təklif etdi. 5 yaşında Matilda artıq klassik ədəbiyyatın çoxunu oxumuşdu. Nəhayət Matilda məktəbə getməyə başladı. Orada o, xanım Bal adlı gənc və çox mehriban bir müəllimə ilə tanış oldu. Xanım Bal Matildanın qeyri-adi zəkasını və riyaziyyat istedadını dərhal başa düşdü və onun daha inkişaf etmiş sinifdə oxuması üçün müdirəyə müraciət etdi. Lakin məktəbin müdirəsi xanım Trunchbull olduqca qəddar, kobud və uşaqlara nifrət edən bir qadın idi. O keçmişdə məşhur bir idmançı olmuşdu və uşaqları cəzalandırmaqdan zövq alırdı. Xanım Trunchbull Matildanın xüsusi olduğunu qəbul etmədi və xanım Balın istəyini rədd etdi. Matilda evdə valideynlərindən və məktəbdə xanım Trunchbulldan gördüyü haqsızlıqlara dözməkdən yorulurdu. O, dəcəl atasına və zalım müdirəyə qarşı bir neçə zarafat edir və bu zaman gözlənilməz bir gücünün olduğunu kəşf edirdi. O, əşyaları uzaqdan sadəcə baxışının gücü ilə hərəkət etdirə bilirdi. Matilda bu gücü xeyirxahlıq üçün istifadə etmək qərarına gəldi. O, xanım Balın sirrini öyrənir. Xanım Balın atası ölüb və xanım Trunchbull onun evini, bütün pulunu ələ keçirib. Matilda bu fövqəltəbii gücündən istifadə edərək xanım Trunchbullu qorxutmaq və xanım Bala kömək etmək üçün böyük bir plan hazırlayırdı. Matildanın cəsarəti və gücü sayəsində sonda xanım Bal ədaləti bərpa edir və